Qanda prolaktin səviyyəsinin yüksəlməsinə hansı xəstəliklər səbəb ola bilər? Qanda prolaktin səviyyəsi qalxan zaman nə etmək lazımdır? EQ Hospitalın terapevt endokrinoloqu Dr. Xəyyam Eyvazov qanda prolaktin səviyyəsinin yüksəlməsi haqqında danışacaq. Bunların əksəriyyəti prolaktin səviyyəsini yüksəldər. EGO Hospitalın Amerika və Avropa standartlarına cavab verən Reproduktiv Sağlamlıq və Doğuş Mərkəzi xidmətinizdədir. Mərkəz xaricdə təhsil almış professional həkim və orta personal heyəti ilə aşağıdakı xidmətləri təqdim edir. Fizioloji və ağrısız doğuş, keysəriyyə, neonatoloji reanimasiya. Buradakı ən müasir avadanlıqlar hətta 24 həftəlik vaxtından əvvəl doğulmuşların qəbuluna imkan verir. Sağlamlığınız sağlamlığımızdır. Əlaqə nömrəsi 11-17. Hər vaxtınız xeyir olsun. Verilişimizə EGE Hospitalın Reproduktiv Sağlamlıq və Doğuş Mərkəzinin baş sponsorluğu ilə baxışsınız. Dr. Xəyyam Eyvazov, terapevt endokrinoloq. 1998-2004-cü illərdə Azərbaycan Tibb Universitetinin müalicəçi və profilaktika fakültəsində təhsil alıb. 2004-2005-ci illərdə 4 saylı klinik xəstəxanada endokrinologiya üzrə internatura keçib. 2009-2013-cü illərdə İstanbul Universiteti Cərrahpaşa Tibb Fakültəsində daxili xəstəliklər üzrə uzmanlıq keçib. Hazırda EGE Hospitalda çalışır. Günümüzün aktual mövzularından biri də prolaktin səviyyəsinin yüksəkliyidir qanda. Təbii ki, bir sıra hallarda hiperdiagnostika qoyulur, lazımsız müalicələr təyin olunur pasientlərə, halbuki ehtiyac yoxdur, amma bəzi hallarda da prolaktinin yüksək səviyyəsi göz ardı edilir, halbuki bu da vacib xəstəliklərin əlamətlərindən biri olaraq özünü büruzə verə bilər. Və qanda prolaktin səviyyəsinin yüksəkliyi haqqında danışacağıq bugünkü verilişimizdə və verilişimizin qonağı EGE Hospitalda fəaliyyət göstərən Türkiyədə təhsil almış uzman terapevt endokrinoloq Xəyyam Doktor Eyvazovdur. Salam Xəyyam Doktor, xoş gördük sizi verilişimizdə. Xəyyam Doktor, əslində orqanizmdə sinir sisteminə yanaşı humoral sistem, yəni hormonal sistem çox vacib bir sistemdir və son illərdə də ümumiyyətlə hormonal balansın normalda olması orqanizmdə xüsusi əhəmiyyət verilir buna həkimlər tərəfindən. Təəssüflər olsun ki, prolaktin hormonu haqqında fikirlər bir qədər yanlışdır, yanaşmalar bir qədər yanlışdır və ona görə də istəyərdim ki, ümumiyyətlə, prolaktinin qanda səviyyəsinin yüksək olmasına gətirib çıxaran xəstəlikləri bizə sadalayasınız, tamaşaçılarımıza da və növbəti suallarımı da sizə ünvanlandıracağım. Çox təşəkkür edirəm aktual mövzu qoyduğunuz üçün. Prolaktin ümumiyyətlə, əvvəl vurğuladığınız ki, sinir sistemi, hormonal sistem, həqiqətən də prolaktin bir beynimizdə yerləşən bir hipofiz vəzi var, endokrin vəzi var. O vəzidən ifraz olunan bir hormondur. O hormonlardan biridir. Hipofiz vəzi də orqanizmdə olan sinir sistemi ilə hormonal sistemin, deyərdim, kəsişdiyi bir endokrin vəzidir. Çünki onun işləməsində, funksiyasını görməsində həm hormonların rolu var, həm sinir sistemi ona təsir göstərə bilir. Yəni, belə kəsişmə, deyək ki, belə bir şey yoxdur. Yəni, sinir sistemindən neyrohumoralın bir mərkəzi sayılır hipofiz. Prolaktin hormonu da bu hipofiz vəzindən ifraz olunan hormonlardan biridir. Bu mövzunun aktuallığı nədən ibarətdir? Qanda prolaktinin yüksəlməsi hər zaman xəstəlik demək deyil, bugün birbaşa həmən onu vurulamaq istəyir ki, prolaktin hormonunun yüksəlməsinin bir neçə səbəbləri var. Bunların içərisində fizioloji səbəblər də var, patoloji, yəni xəstəliyə bağlı olan səbəblər də var, farmakoloji səbəb dediyimiz, yəni qəbul edilən digər dərman preparatlarının təsirindən əmələ gələn prolaktin yüksəkliyi ola bilir. Dolayısıyla, hər prolaktin yüksəlməsi heç də həmişə xəstəlik demək deyildir. Prolaktin yüksəkliyinin ən sıx səbəblərindən biri olan
prolaktin normadır. İleride biraz ayrıntılı daha danışalıq. Amma bugün vurgulamaq istediğim səbəblər içərisindən öncə fizioloji səbəbləri qeyd etmək istəyirdik. Bunlar içərisində hamiləlik bir fizioloji səbəbdir. Hamiləlik zamanı prolaktin hormonunun miqdarı təbii olaraq artar. Stres, həddən artıq fiziki gərginlik prolaktin hormonunun miqdarını artırar. Yuxusuzluq prolaktin hormonunun miqdarını artırar. Bu və digər fizioloji səbəblər prolaktin hormonunun miqdarını artırır. Amma burada bir incə bir nüans var. Prolaktin hormonunun miqdarı biraz kobud deyək. Normadan bir üst səviyyəsinin 3-4-5 dəfə qaldıra bilir. Bu saydığımız fizioloji səbəblər. Yəni bunu xəstəlikdə qalxdığı qədər fizioloji səbəblər qaldırmaz. Bunların da fərqləri əslində ondan ibarətdir. Dolayısıyla bir prolaktin yüksəkliyi, deyək ki, təsadüfən aşkarlandı, hər hansı bir müayinələr sırasında prolaktin analizləndi. Bu heç də hər zaman xəstəlik demək deyildir. Prolaktin hormonu əsasən süd əmələ gəlmədə, reproduktiv proseslərin baş verməsində ən vacib hormonlardan biridir. Bu yüksəklik normadan bir neçə dəfə çox olunca xəstəliklərdən şübhələnməyə başlayırıq. Prolaktin yüksəkliyini səbəb ola bilən bir xeyli dərman preparatları var ki, bugün günümüzdə sinir sisteminə təsir göstərən dərman preparatları, sakitləşdirici dərman preparatları sıx istifadə olunmaqlardır. Antidepresan qrup dərmanlar. Bunların əksəriyyəti prolaktin səviyyəsini yüksəldər. Yəni bir xəstədə, bir pasiyentdə bir prolaktin yüksəkliyi aşkarlanınca ilk öncə bunun fizioloji səbəbləri, qəbul edilən yanaşı preparatlar var mı, yoxmu, bunlar bir göz önündən keçirilməsi vacib. Əslində, Xəmdə Oxur, bunları çox yaxşı vurguladı. Çünki günümüzdə antidepresant içən insanların sayı həddən artıq çoxdur, gərginliklə bağlı. Və üstə gəldə, bu insanlar gedib analiz verəndə, prolaktində yüksək çıxanda, düşünülür ki, hə, demək ki, elə səbəblərindən biri də buymuş. Və yaxud da üzdə adi elementar, mən görürəm, səpkilər olur pasiyentlərdə. Hə, get bir prolaktini ver, prolaktin veriləndən sonra, tək ki, 200 dəyərində yuxarı qalxan kimi, hə, səbəbi buymuş, prolaktini aşağı salmaq lazımdır. Amma halbuki siz vurguladınız ki, 5 dəfənin üzəri, 5 dəfə çox olmalıdır. Yəni, bunu çox yaxşı vurguladınız. Və üstə gəl də, xəyəm doktor, mən sözünüzü bitirdikdən sonra prolaktin hormonu necə verilməlidir, o haqda istəyərdim, düzgün formada necə, çünki çox həssas hormondur. Dediyiniz kimi, gec yatarsa pasiyent, gərgin vəziyyətdə gəlib analiz verərsə, bu da yenə normadan çox olmasını gətirib çıxaracaq. Tamamilə doğrudur. O da işin bir ayrı tərəfi. Bəzən sadəcə sırf, bunu bir daha vurğulayım, sırf prolaktin hormonunun testin edilmə xətasına görə belə həkim-həkim gəzən xəstələrimiz olur ki, prolaktin dəyəri normadan bir balaca üstə olur və bu səbəbdən də bu problem deyib həkim-həkim dolaşıb illərlə təqibdə olan xəstələr var. Halbuki sadəcə testin götürülməsi zamanı olunan xətəyə bağlıdır. Xəstə özü deyək ki, konstitusional olaraq bir həssas insandır və yuxu ilə münasibətində adətən yuxudan ayılandan 2 saat sonra istəyirik və sakit bir az xəstə dinləndikdən sonra alınsın istəyirik prolaktin üçün qan. Bu nüans hər zaman təbii ki, günümüzün reallığı ilə uyğun gəlmir və belə olanda prolaktin dəyəri nisbətən yüksək aşkarlana bilər. Bunu təbii ki, bir endokrinolog yönətməsi lazımdır ki, yəni aşkarlanan yüksəklik həqiqətən də bir patolojik səviyyə ilə uyğundurmu? Yəni, hər zaman dediyimiz kimi xəstə vardır, xəstəlik var deyildir. Yəni, deyir ki, bir xəstəyə uyğun. Biz laboratoriya ilə işləmirdə bir də xəstə ilə işləyirik. Xəstənin şikayəti, xəstədə axtardığımız bir şey daha önəmlidir. Nəyən ki, laboratoriyada olan dəyərlər. Belə bir uyğunsuz olunca həkim bunu yönləndirməsi lazımdır ki, burada uyğun olmayan faktorlar var. Dərman preparatlarına gəlincə, sakitləşici preparatlar çox sıx istifadə olunur, kontraseptiv dərman preparatları çox sıx istifadə olunur qadınlarda. Bu kimi preparatlar qəbul edən şəxslərdə prolaktin yüksəkliyi aşkarlanınca ilk öncə bu saydığımız xəstəlik xaric digər səbəblər gözdən keçirilməsi vacibdir. Prolaktin hormonu nə zaman istənir? Bəzən yerli, bəzən yersiz istənə bilir. Deyək ki, reproduktiv qadınlarda reproduktiv sistemdə bir problem var, menstrual düzənsizlik var. Bu səbəblə istənilən bir prolaktin var. Yüksəkliyi aşkar olunubdur. Bunda bəzən bunu da vurğulayım, səbəbsiz idiopatik adlandırılmış, səbəbsiz prolaktin yüksəkliyi olan bir xeyli xəstələrimiz də var. Heç bir səbəb aşkar olunmur. Adətən normanın 3 səviyyəsindən 4-5 dəfəyə qədər olan prolaktin yüksəkliyi çox böyük bir problem yaratmaz. Yəni, bir xəstədə, deyək ki, əsəbi gərginliyi var,
Burada bir reproduktif sistemdə pozğunluq var, adət düzənsizliyi var, menstruativ siklda pozğunluq var. O sırada bir prolaktin baxdırılıb bu səbəblə. Prolaktin nisbətən biraz yüksək aşkarlanır. Bu xəstədə bu problemin prolaktin yüksəkliyindəndir deməkdən daha çox, bu stresdən adət düzənsiz olma ehtimalı daha çoxdur. Yəni, xəstədə adət düzənsizliyi böyük ehtimal stresdəndir. Prolaktin yüksəkliyi də stresdən qalxıb. Bəzən biz onu tərs yönləndiririk ki, prolaktinin qalxdığı üçün menstrual problem yaranır, adət pozğunluğu yaranır. Əslində elə deyildir. İş biraz daha incə nöqtəsi baxılsa, xəstədə ümumi gərginlik var, stres var. Qeyd elədiyim kimi, hipofizi vəzi neyrohumoral bir mərkəzdir. Sinir sistemində o ətrafda baş verən hadisələrə, qıcıq reaksiyası sinir sisteminin oyanmasına birbaşa təsir göstərir. Prolaktin də dinamik bir hormondur. Gün ərzində artıb azalan bir hormondur. Ona görə bu biraz daha incə nöqtədir, vurulanması lazımdır. Xəyəm doktor, tutaq ki, pasiyent dediyiniz qaydalara düzgün riayət elədi. Həmin analiz verilən günün, ta ki, səhərsi gün gəlib analiz verəcək, axşamdan vaxtında yatdı, ta ki, stresə salmadı özünü və cinsi aktivlik də bildiyim qədərlə həmin analiz verilən günün gecəsi olmaz. Səhər də vaxtında gəldi sakit vəziyyətdə və analiz verdi və gördü ki, doğrudan da 5-6 dəfəni üstələyib. Gedişatı, yəni taktika nədən ibarət olmalıdır? Bir, öncə qeydim, prolaktin yüksəkliyi, bu problem, hiperprolaktinemiya adlandırdığınız problem, bir endokrinolog tərəfindən yönləndirilməsi daha doğru olar. Niyə görə? Çünki adətən bəzən fərqli ixtisas qruplarından da, hətta məsələn, neyrocərrahların, ginekoloqların daha sıx rastlaşdıqları problemdir. Çünki xəstələrdə çox vaxt menstrual sikl pozğunluğu olur, bu səbəbdən ginekologa gedib, o sırada ginekolog bir prolaktin hormonu istəyib, belə aşkarlanır. Qeyd etdiyimiz kimi, prolaktin yüksəkliyinin bir xeyli səbəbi var. Fizioloji səbəblər, farmakoloji səbəblər, endokrin səbəblər, bəzən hipofiz, hipotalamus bölgəsinin infeksiyon səbəbləri, qranlamatoz xəstəlikləri, orada olan şişlər, yəni çox geniş bir areal var xəstəlik. Yəni bunun bir endokrinolog tərəfindən yönləndirilməsi daha doğrular. Əgər bir xəstədə fiziolojik səbəblərin üstündə, yəni 4-5 dəfədən çox prolaktin yüksəkliyi aşkarlanınca bir daha vurgulanar, qeyd olunar xəstə dəyərləndirərkən ki, bu yüksəklik həqiqətən xəstədə gözlədiyimiz şikayətləri yaradırmı? Yəni, bir xəstədə adət pozunluğu həqiqətən vardırmı? Prolaktin yüksəkliyi adətən süd vəzlərindən spontan süd axması qalaktoriya adlandırılmış bir vəziyyətlə müşahidə oluna bilər. Belə bir şikayətimiz varmı? Yəni, bu xəstədə bu nisbətdə dəyərləndirilər. Hər ikisi bir-birinə uyğun gəlincə, bu xəstədə bir patolojik prolaktin yüksəkliyi var. Qəbul olunar. Bundan sonra hipofiz vəz bölgəsinin radiolojik görüntüləməsi olunur. MRT magnet rezonans tomografiya dediyimiz bir müayinə olunur. Prolaktin yüksəkliyinə səbəb ola biləcək xəstəlik, deyək ki, bu prolaktinom olur, ən sıx səbəblərindən biridir hipofiz vəzin. Xoş xəstəlik şişidir bu, bir adenomdur. Bu adenom normadan artıq prolaktin ifraz eləməyə başlayır və bu da öz növbəsində müəyyən problemlərə gətirib çıxarır. Mütləq müalicə olunması vacib olan xəstəlikdir. Prolaktinomadan xaric bir xeyli xəstəliklər var. Hipotalamus bölgəsinin xəstəlikləri var, şişləri var. Bunlar da prolaktin yüksəldə bilirlər. Bir, unutmadan bir qısaca bir vurğulama verim. Bəzən 3-4 dəfə yüksəklik aşkar olundu, amma bir baxarsan, xəstədə heç bir şikayət yoxdur. Xəstədə bu yüksəkliyə baxınca, xəstədə heç bir yüksəklik aşkar olunmur. Belə bir hadisələrlə qarşılaşdırıq. Makropulaktin dediyimiz bir vəziyyət var, kondisional olaraq, fərdi olaraqdır. Bəzi orqanizmlərdə onların prolaktin hormonunun ölçüsü böyük olur. Böyük olduğu üçün laborator analizlərdə onların prolaktin səviyyəsi yüksək aşkarlanır. Bu bir laborator diagnozdur, xəstəlik demək deyildir, hər hansı bir müalicəyə ehtiyac yoxdur, heç bir müdaxilə ehtiyac yoxdur. Nə də ki, bu problem xəstəyə bir problem yaratmaz, yəni bu yüksəklik. Bəs xəyəm doktor, bu analiz verəndə bu ölçüsünün böyük olması ilə o birisi analizin cavabında nə kimi fərq olacaq? Hər ikisinin prolaktini yüksək aşkarlanır. Biz nə vaxt makroprolaktindən şübhələnərik ki, bu xəstədə xəstəlik deyil, makroprolaktin varmı, bu nə vaxt şübhələnərik? Aşkar elədiyimiz prolaktin səviyyəsinə uyğun heç bir klinik əlamət yoxdur. Heç bir üstə gəlmir. Yəni, baxırıq, prolaktin səviyyəmiz yüksəlibdir, 3 dəfə, 4 dəfə yüksəlibdir, amma buna uyğun xəstədə
uyğun bir əlamət yoxdur. Aha. Bunu təbii ki, xəstə aid edilməz, həkim şübhələnməsi lazımdır endokrinoloq. O zaman bu prolaktin, makroprolaktin ola bilərmi? Xüsusi laborator testlərlə aşkarlanır ki, bu xəstədə makroprolaktin var. Bundan sonra xəstəyə bildirirsiniz ki, sizdə makroprolaktin var. Bunu ömrünüz boyu verdiyiniz analizlərdə prolaktin səviyyəsi yüksək aşkarlanacaq. Amma bu bir xəstəlik demək deyil. Yenə təkrar edirəm. Laborator olaraq bir diaqnozdur. Heç bir problem də yaratmaz. Bəzən bunu aşkarlamasan, xəstə illərlə yersiz müalicələr alır prolaktin endirmək üçün və kömək eləməz o, endirməz prolaktin aşağı. Həkim dolaşmağa başlayır, illərlə təqibdə qalır, yersiz belə deyək də müdaxilələrinə məruz qalır. Və hətta qüsurlu dövran yarana bilər, stres yenə də prolaktinin səviyyəsinin elə süni şəkildə qalxması. Hər zaman biraz dərman verərsən, biraz enər, onsuz da xəstə belə sakitləşincə də enər. Burada necədir? Prolaktin yüksəkliyi, məncə bunu ilk öncə vurgulamaq, bir prolaktin yüksəkliyi aşkar olunca, həqiqətən bu bir xəstəliyə bağlı mı qalxıbdır, yoxsa digər başqa səbəblərə mi bağlı qalxıb? Burada biraz incə nöqtələr də var, biraz daha işin incə tərəfi var, bəzi hipofiz bölgəsinin xəstəliklər zamanı prolaktin miqdarı, ona deyirik, hipofizin ayaqcığını biraz sıxınca prolaktin hormonun miqdarı nisbətən qalxar, məsələn, 4 dəfəyə, 3 dəfəyə qədər qalxar. Bu da yenə bir xəstəlik deyil, onun üçün dərman vermək doğru deyil prolaktini. Yəni, hər yüksək prolaktini aşağı endirək, bu yanaşma biraz yanlışdır. Biraz ayrıntılı, deyək ki, xəstə araşdırıldı. Bir ay gec başlansın müalicəsində bir şey olmaz, çox böyük bir şey itirməz. Yetər ki, doğru, həqiqətən müalicə vacibdir qərar qəbul etdikdən sonra müalicəyə başlanmasın. Bu məqamda da, xəyam doktor, siz bayaq qeyd edədiyiniz kimi, hipofiz vəziyyə, prolaktinin səviyyəsinin yuxarı qalxması ilə sırf endokrinoloq məşğul olmalıdır. Çünki bu incə nöqtələri məhz mütəxəssis bilir ki, bayaq dediyiniz kimi molekulanın ölçüsü mü yuxarıdır, yoxsa hansı halda? Çünki mənim ətrafımda o qədər qadınlar var ki, xəyam doktor, məsələn, axtarırlar, deyir, sonra, məsələn, pasiyent dedim, hansı bir prosedura gəlir, soruşam ki, xəstəliyiniz nə oldu? Deyir, hə, tapıldı, deyirəm, nə oldu? Deyir, prolaktinin yüksəkliyiymiş. Baxıram ki, siz dediyiniz kimi 100-200 yuxarı qalxıb. Ta ki, məsəl üçün, 400 olmalıdır, 600-dür bunda. Yəni, belə yanlışdırlar, deyir, hə, artıq müalicəyə başlamışam, yaxın vaxtlarda, yəni ki, özümü rahat hiss edirəm, psixolojudur çünki, rahat hiss edirəm və yanlış da odur ki, endokrinoloq müalicə eləmir pasiyentim. Xəyəm doktor, bir sıra hallarda bayaq qeyd etdiniz ki, prolaktinin səviyyəsinin yüksək qalxması hipofiz vəzin xoş xəstəlik işlərinə bağlı olur. Bəzi hallarda pasiyentlərə əməliyyata getməlisən sözü deyilir. Baxın, bu sərhət hardadır? Hansı halda əməliyyat icra olunmalıdır? Hipofiz vəzinin xoş xəstəlik şişləri, adenom adlandırdığımız, bunlar bir neçə qruplardır. Hipofiz vəzinin 7-yə yaxın hormonu var. O hormon hər hormonun yüksəkliyinə seyr edən adenomlardır. Bəziləri, deyək ki, bir adenom prolaktin hormonunun miqdarını artırar, bir adenom kortisol hormonunun miqdarını artırar, bir adenom böyümə hormonunun miqdarını artırar. Bugün danışacağımız prolaktin olmalardır. Hansı ki, prolaktin hormonunu ifraz edilən hüceyrlər böyüyüb avtonomiya qazanır, öz-özünə artır, adenom yaranır və prolaktin miqdarını artırır. Təbii ki, bu bir xəstəlikdir. Kifayə hormonun miqdarı yaranan adenomun ölçüsü ilə düz mütənasibdir. Adenom hipofiz vəzi çox xırda vəzidir, 1 cm ölçüsündə bir vəzidir. Onun içərisində şiş yaranar. 2 mm, 3 mm, 4 mm, 5 mm və get-gedə böyüyər. Bəzən çox böyük ölçülər gəlib çıxar. Hətta hipofizin ölçüsündən 3-4 dəfəyə qədər, yəni ondan da gigant adenomlar adlandırılmış, məsələn, 3 cm-lik bir adenom aşkarlanır. Hamı ki, vəzi özü 1 cm-dir. O qədər böyüyür, gecikmiş xəstələrdir bunlar. Belə bir yüksəklik aşkar olunca, qeyd edim ki, prolaktinomalar, yəni hipofiz vəzin prolaktin ifraz edilən xoş xəstəlik şişləri hipofizin adenomları içərisində dərmanla müalicə oluna biləcək yeganə, daha doğrusu birinci müalicəsi, ilk seçənək yeganə xəstəlik vahididir ki, ilk seçənəkdə əməliyyatdan yox, dərman müalicəsi tövsiyə olunur. Çünki bu xəstəlik dərmanla tamamilə sağalma şansı var. Adenomlar qadınlarda daha kiçik ölçüdə, bunları 1 cm-dən kiçik olanları mikroadenom adlandırırıq. Qadınlarda daha çox mikroadenom səviyyəsində aşkarlanır. Niyə mikroadenom? Çünki
Prolaktin hormonu artmağa başlayınca menstruasiya pozğunluğu verir və bu səbəbdən də gec-tez pasiyent müraciət edir və prolaktin yüksəkliyi aşkar olunur. Kişilərdə belə deyil, prolaktin yüksəlməyə başlayınca şikayətlər biraz gec olar, cinsi zəifliyi ola bilər, o bəzən olmaya da bilər. Adətən adenom böyüyüb 1 cm-nin üzərinə çıxınca yerli problem yaratmağa başlayır. Yəni, qeyd etmişsiniz, ətrafdakı toxumları sıxmağa başlayır, o da baş ağrısı verir. Xəstə çox vaxtda baş ağrısı ilə gəlir. Bu, özəlliklə kişilərdə belədir. Cinsi zəiflik olur, gizlədilir, deyilmir. Adətən gecik bir şəkildə adenom ölçüsü 1 cm-nin üzərinə çıxıb baş ağrısı verir. Bu səbəbdən həkimə müraciət edir. Kiçik adenomlar müalicəsi təbii ki daha rahatdır. Dərman preparatı təyin olunar. Dərman preparatından hətta burada önəmli nöqtə nədir? Dərman qəbulundan saatlar, günlər içərisində prolaktin hormonu düşməyə başlayar. Xəstənin həmən təsirini hiss edir. Buna görə adenom ölçüsü nə qədər də böyük olsa, xəstəyə hər zaman dərman müalicə şansını verilməsi lazımdır. Nəyə görə vurğuladım, bəzən neyrocərrahlara gedir bu xəstələr. Böyük ölçüdə aşkarlanan bir adenom görmə problemi yarada bilər. Çünki o vəzin ətrafından görmə sinirləri keçir, şiş yaranınca görmə sinirlərini sıxar, xəstə tamamilə əlaqəsiz bir həkimə gedər. Yəni, görmə pozğunluğu üçün göz həkiminə gedər. Aydınlaşar ki, burada sinirdə problem var, bir film çəkilər, neyrocərraha yönləndirirlər bu xəstə. Əlbəttə ki, xəstə gözü görmür, neyrocərraha orada bir şiş görür. Bir an öncə xəstənin gözünü azad eləyək, əməliyyat eləyək bu xəstəni. Amma yanlış qərar. Yəni, öz baxımından, digər tərəfdən baxınca, xəstə tərəfdən baxınca tez müdaxilə olunsun, göz azad olunsun. Çünki geciksə, sonradan o körlük qayıtmaya bilir. Amma prolaktinomalarda bu necədir? Qəbul edilən dərman preparatının təsiri çox tez, saatlarca təsir edir. Qəbuldan saatlar sonra belə prolaktin səviyyəsi düşməyə başlayır. Yəni, o vəzin ölçüsü kiçilməyə başlayır. Ona görə makrodonom aşkarlandısa belə də yenə də endokrinoloq qərar verməsi lazımdır. Adətən də cərrahiyyə ehtiyac olmur. Bəzi incə nüanslar var, bir qrup xəstələr var ki, vaxtımız varsa onu da vurğulayaq. Dərman preparatına müqavimətli olur, bəzi xəstələrdə dərman preparatı təsir eləmir. Ona deyirik, müqavimətli prolaktinomalardır, effekt vermir. Bu qrup xəstələrdə və ya dərman preparatına qarşı fərdi bir həssaslıq var, verə bilmirik bir neçə preparat sınaqdan keçirilir. O zaman cərrahiyyə gündəmə gələ bilər. Minnətdarım Xəyam doktor, çox təşəkkür edirəm sizə. Əslində, çox yenə deyirəm ki, aktual bir mövzuydu, toxunduğumuz mövzu, prolaktin səviyyəsinin qalxması. Hörmətli tamaşaçılar, əgər sizdə də prolaktin səviyyəsində hər hansı bir kənara çıxma varsa, mütləq şəkildə yalnız və yalnız ilk növbədə endokrinoloqa müraciət edin. Minnətdarım Xəyam doktor, təşəkkür edirəm sizə. Bir daha vurgulamaq istəyirəm ki, verilişimizin qonağı Ege Hospital'da fəaliyyət göstərən, Türkiyədə təhsil almış uzman terapiyyat endokrinolog Xəyam doktor Eyvazov idi. Hər həftənin 1-ci, 3-cü, 4-cü günləri saat 5-də bizə baxmağı unutmayın. Öncə səhətimiz. Ege Hospital'ın Amerika və Avropa standartlarına cavab verən Reproduktiv Sağlamlıq və Doğuş Mərkəzi xidmətinizdədir. Mərkəz xaricdə təhsil almış profesional həkim və orta personal heyəti ilə aşağıdakı xidmətləri təqdim edir. Fizioloji və ağrısız doğuş, keysəriyyə, neonatoloji reanimasiya. Buradakı ən müasir avadanlıqlar hətta 24 həftəlik vaxtından əvvəl doğulmuşların qəbuluna imkan verir. Sağlamlığınız sağlamlığımızdır. Əlaqə nömrəsi 11-17.